Okay, Google. Kişilerin saçları niye tökülür? Dünyanın bir çox alimleri müxtəlif yaşda olan kişilerden qan analizi götürerek problemi araştırıblar. Deməli, her bir hüceyrədə reduktaza ve aromataza fermenti mövcuddur. Reduktaza fermenti saçların tökülməsinə cavabdeh olan androgen ifraz edir. Digər isə estrogen ifraz edərək tükün inkişafına xidmət edir. Yəni, hər iki ferment bir-biri ilə yarışda olur. Normal şəraitdə fermentlərin balansı heç bir problemin yaranmamasını təmin edir. Saçların tökülməsinin əsas səbəbi isə reduktazanın estrogeni geridə qoyaraq daha çox ferment ifraz etməsidir. Əvvəlcə saç kövrəkləşir və daha sonra isə ümumiyyətlə çıxmır. Kişilərin 70%-nin erkən və ya orta yaşda saçlarının tökülməsinə səbəb irsən ötürülən gendir. Səbəbləri aydın olsa da, müalicəsi və aradan qaldırılması hələ də elmə məlum deyil. Alimlər gələcəkdə saçların genetik səviyyədə klonlaşdırılacağına ümid edirlər. Ona qədər isə bu problemlə qarşılaşan kişilərə səbr arzulayırıq.